Gürcüstana səfər edən Rusiyalı turistlerin sayı kəskin şəkildə artıb. Belə ki, ötən illərin analıcı dövrü ilə müqayisədə bu il Gürcüstana gələn rusların sayı 6 dəfə artıb. Hazırda paytaxt Tbilisdə olan rusların əksəriyyəti Rusiya-Ukrayna müharibəsi səbəbindən ölkədə yaranan problemlərə görə Rusiyanı tərk edən vətəndaşlardır. Bəs əgər müharibə uzanarsa, Rusiyalı turistlərin Azərbaycana da axını gözlənilirmi? Gürcüstana Rusiyadan gələn turistlerin sayı artmışdır. Bunu Azərbaycan üçün də biz reallaşdıra bilərik. Bunun üçün hal-hazırda hazırlıq işleri gedir, devam edir. Ümumiyyətlə, bildiyimiz kimi Rusiyalı turistler həm çimərlik turizmini sevirlər, həm tarixi turizmi, mədəni tarixi turizmi sevirlər, eyni zamanda sağlamlıq turizmini sevirlər. Bu baxımdan götürsək, ümumi olarak biz Azərbaycanın potensialı Rusiyalı turistleri qəbul eləmək üçün kifayət qədərdir və biz buna hazırlıq işlerimizi görürük və hal-hazırda ümumiyyətlə, Rusiyadan gələn turistlerin sayı az olsa da, yay fəslinə doğru bu sayın artacağını gözləyirik və prognozlarımız da onu deməyə əsas verir ki, Rusiyadan gələn turistler əsasən çimərlik turizmi üçün ölkəmizə axın edə bilərlər. Buna görə də birinci növbədə mövcud olan çimərlikləri, həm ictimai çimərlikləri, həm özəl çimərlikləri daha infrastrukturunu yüksək səviyyəyə qaldırmaq lazımdır. Təmizlik işləri daha yaxşı şəkildə həyata keçirilməlidir ki, gələn axını bu baxımdan biz qarşılaya bilək və eyni zamanda daha yaxşı onlara xidmət göstərə bilək. Eyni zamanda müalicə turizmi üçün bizim imkanlarımız genişdir. Hal-hazırda sanatoriyalar, kurort zonalarımız fəaliyyət göstərir və bu da Rusiyadan gələn turistləri qarşılamaq üçün böyük imkanlar yarada bilər. Rusiya ile Ukrayna arasında devam eden bu müharibə bütün dünyaya təsir göstərdiyi kimi Azərbaycanda büyük təsir göstermişti. Rusiya ile aramızda olan uçuşların demək olar ki 90% dayandırılmışdı. Bir neçə dənə uçuşlarımız var ki, bunlar da xüsusi reyslərdir və qiymət həddindən artıq çox bahadır. Bu səbəbdən turistler bu reyslərdən istifadə etmirlər. Biz ümid etmişdik ki, Rusiyalı turistler başka ülkelere səfər etməyəcəklər, Azərbaycan tutacaklar. Lakin bu rəqabətdə uduzduq, çünki onlar daha çox Gürcüstana səfər edirlər. Bunun da səbəbidir ki, Gürcüstan ve Rusiya arasında quru sərhədləri açıqdır. Bizim quru sərhədlərimizlə bağlıdır, xüsusi uçuşlardır, qiymət çox bahadır. Bu səbəbdən turistler bizə üz tutmurlar, Azərbaycana üz tutmurlar. Amma çox ümid edirik ki, inşallah tezliklə Rusiya ile aramızda olan həm quru sərhədimiz açılar, həm reislər normal bərpasına düşer və Rusiyalı turistler Azərbaycana da qonaq gələrlər. Qeyd edək ki, Rusiyanın fevralın 24-də Ukraynada başlattığı hərbi əməliyyat bugünə kimi davam edir. Açıq Şərimli Sənəsət, yenilik gündəlik bilgi paylaşımı üçün.